Coğmuşu var imiş. Ham oğlunu öyləndirir. Bir dənə bunun oğlu qalır. Bu da utandığından eşiyə çıxanmır. Deyir, mən nağarımı qonşuların yanında utanıram. Deyir, oğlum apar. Bu coğmuşu Marniol bazarında sat. Əlinə təyini yığaq görəksə toy eləyə bilərik. Mən bu qonşuların yanında utanıram. Oğlan səhər tezdən atı minir, coğmuşu qabağına qatır. Başlayır mahnı oxuyaq ya, düz Marniol bazarına gedir. Yəni mal bazarına da. 2 dənə bazar var bilirsiniz. Gedir ora çatanda deyir, ay mən nə qədər səhv iş görmüşəm. Deyirlər, niyə? Deyir, mən deyir, bu coğmuşu bazara gətirənə qədər deyir. Mahnı oxuyaq ya gəlmişəm deyir. Bura çatanda deyir, yadıma düşdü ki, mən bu mahnıyı oxumuşam, heç bunun arada fışqırığını çalmamışam, qaydalamamışam. Coğmuşu bazarda qor, bəx gəlib indi mahnısını oxuyub axı. Fışqırıq çala-çala gedəndə görür, coğmuşu nə gəzir? Coğmuşu yiyəsiz ötürüb bazara. Kimsə də götürüb gedib də oğuruyublar. Bir başına, bir dizinə. Atası deyir, oğlum gətir, görüm nə satdın, nə elədin? Deyir, ay dedə, qurban olum, gör başıma nə iş gəlibdi. Deyir, nədir? Deyir, ay buradan coğmuşu aparanda deyir, mahnı oxuyaq ya getmişəm. Ora çatanda yadıma düşüb ki, bəs mən bu mahnını oxumuşam, fışqırığını çalmamışam. Gəldim, fışqırığını çala-çala gedəndə gördüm, coğmuşu oğuruyublar. Dədələrimiz deyər ki, kasıb ürəyi mərd olar. Hə, asaqqal. Elə deyirlər, hə, babalarımız, kasıb ürəyi mərd olar. Deyir, sənin deyir o qeyrətinin ağırsın alim. Sən ki deyir, o mahnıyı fışqırıqsız qoymayıbsan, coğmuş sağ qurban olsun.